Dəyişənin modul daxilində olan bərabərsizliklər. Modul tərifinə görə bilirik ki, fx bərabərdir. Əgər fx sıfırdan kiçik olarsa, mənfi fx-a, fx sıfırdan böyük bərabər olarsa, onda fx-a bərabərdir. Bu tərifin əsasında dəyişənin modul içərisində olan bərabərsizliyi həll edə bilərik. Bu, ümumiyyətlə, bir də təkrar edək ki, modul x dedikdə, ümumiyyətlə, biz nə başa düşürük? Modul x dedikdə, bu ədədə uyğun nöqtələrin ədəd oxunun başlanğıcına qədər olan məsafəni bildirir. Yəni, məsələn, modul x bərabərdir 8-dirsə, bu o demək ki, ədəd oxu üzərində başlanğıc oxundan 8 vahid sağda və solda olan ədədi bildirir. Ki, uzaqlıqda bu ədəd başlanğıcından məsafəsi 8 vahid solda və sağdadır. Yəni, mənfi 8 və 8-dir. Və bir də x çıxılsın A. Bu da o deməkdir ki, x nöqtəsi ilə A nöqtəsinin arasındakı məsafəni bildirir. Bu əsas anlayışları bilib, bu bərabərsizlikləri modul içərisindəki bərabərsizlikləri həll etmək olar. Bir də ki, bu modul içərisində bərabərsizliklərin həllinin üsulları, bir neçə üsullar var ki, bu üsullardan da biz indi sadələrindən istifadə edəcəyik, sonra mürəkkəblərindən. İndi hələlik bir neçə sadə modulla əlaqəli bərabərsizliklərdən həll edəcəyik. Məsələn, modul x çıx 1. Kiçikdir 3-dən. Belə bərabər, bu o deməkdir ki, bayaqları dedim kimi, əgər modul x bərabərdir 8-dirsə, x bərabərdir mənfi 8, plus minus 8-ə bərabərdirsə, bu da həmin tənliyin uyğunudur. Buradan x çıx 1, kiçikdir 3-dən. Böyükdür, mənfi 3-dən yazıb bərabərsizliyi həll edə bilərik. Bu o deməkdir ki, bu ədədlərin ədəd oxunun başlanğıcından məsafəsi 3 ilə mənfi 3 arasındadır. Bunu həll etmək üçün, bu iki qat bərabərsizliyi həll etmək üçün bərabərsizliyimizi sadələşdirərik. Mən hər tərəfə 1 əlavə eləsək, buradan ortada alarıq x, kiçikdir, 3 də yəni 1, 4, bu tərəfdə də mənfi 2. Deməli, x mənfi 2 ilə 4 arasında olmalıdır. Cavab olur, mənfi 2, 4 aralığı. Məsələn, başqa bir bərabərsizliyə eləyək. Modulda bu olsun, modulda 3x üstə yəl 1 böyük bərabərdir 7x çıx 5. Bu bərabərsizliyi həll eləmək üçün, deməli, yenə də modulun tərifinə əsasən 3x üstə yəl 1 əgər sıfırdan kiçik olarsa, onda bərabərsizliyimiz olacaq 3x üstə yəl 1 mənfi böyük bərabərdir 7x çıxılsın 5-dən. Yox, əgər 3x üstə yəni 1 sıfırdan böyük olarsa, böyük bərabər, onda 3x üstə yəni 1 böyük bərabərdir 7x çıx 5-dən. Bu iki bərabərsizliyi heyətlə birləşdirib həll edirik. Buradan birinci bərabərsizlikdən sistemindən alırıq x kiçikdir mənfi 3-də 1-dən. Buradan isə mənfi 3x keçirsək, bu yana 10x
kiçiyi bərabərdir. 5-i keçirsək bu tərəfə, mənfi 3, bu da 5, 2. 1 bərabərsizliyimiz bu. Bu ikinci də x böyük bərabərdir, mənfi 3-də 1-dən. Və x bu tərəfə keçirsək 4x, kiçik bərabərdir. 5-i də buna keçirsək 6-dan. Birinci bərabərsizlikdən buradan yenə x qalır bu mənfi 3-də 1, x kiçikdir 5-də 1-dən. İkincidən x böyükdür mənfi 3-də 1-dən, x kiçikdir 2-də 3-dən. Kiçik bərabər 2-də 3-dən. Bu birinci sistemin həlli, deməli, ədəd oxunu göstərsək, mənfi 3-də 1, mənfi 3-də 1, bu da 5-də 1. Mənfi 3-də 1-dən kiçik və 5-də 1-dən də kiçik. Kəsişmələr olur mənfi sonsuzluq, mənfi 3-də 1. İkinci sistemin ədəd oxu üzərini göstərsək, mənfi 3-də 1, bu da 2-də 3. Mənfi 3-də 1-dən böyük, mənfi 3-də 2-dən isə kiçik. Bunların cavabı, bu aralıq, yəni mənfi 3-də 1 daxillər köklərə, hədlər çoxluğuna, mənfi 3-də 1 ilə 2-də 3 arası. Onda bunların birləşməsi, bu 5-də 1-dir, birləşməsi olar. Mənfi sonsuzluq, mənfi 3-də 1 və bu aralıq. Bu aralıqda görür ki, mənfi 3-də 1 burada qutarır, burada da başlayır. Deməli, bu 3-də 1 də daxildir. Onda bir dəfəli götürə bilər ki, mənfi sonsuzluq 2-də 3. 2-də 3. 2-də 3-də daxildir. Bu 2-də 3-ün yerini 1,5-də yaza bilərik. Daha bir bərabərsizlik həll edirik. Məsələn, x kvadratı çıx, modul x çıx 1, böyük bərabərdir 0-dan. Burada modul x-i bir z ilə işarə eləsək, əvəz eləsək, yenə kök altında x kvadratı bərabərdir modul x xassəsinə görə. Onda burdan x kvadratı bərabərdir modul x-in kvadratına. Yəni x-i modul x kvadratını z kvadratı ilə əvəz edə bilərik. Daha doğrusu x kvadratını z kvadratı ilə əvəz edə bilərik. Onda olar 2z kvadratı, çıx z, çıx 1, böyük bərabərdir 0. Buradan vurğulara ayırsaq bərabərsizliyimizi, kökləri z bərabərdir 1 plus minus kök altında 1, üstə gəl 8 bölünsün 4. Z 1 bərabərdir 1 çıx 3, mənfi 2 bölünür, mənfi 2 də 1. Z 2 bərabərdir, 1 üstə gəl, 3, 4 bölü 4, 1. Onda bərabərsizliyimiz olar 2, Z üstə çıx 1, Z üstə gəl, 2-də 1. Böyük bərabərdir 0. Bu hasilin də 0-dan böyük olması üçün Z çıx 1, böyük bərabər olmalı 0-dan, Z üstə gəl, 2-də 1. Böyük bərabər olmalı 0-dan, ya da z çıx 1, kiçik bərabər olmalı 0-dan, z üstə gəl 2-də 1, kiçik bərabər olmalı 0-dan. Belə bir heyət aldıq. Buradan birinci sistemlə z böyükdür, böyük bərabərdir 1-dən, z böyük bərabərdir mənfi 2-də 1-dən.
Z kiçik bərabər olmalı 1-dən, Z kiçik bərabər olmalı mənfi 2-də 1-dən. Buradan bu sistemin həlli kəsişmələri olacaq. 1 müsbət sonsuzluq, 1 müsbət sonsuzluq. İkincidən isə mənfi sonsuzluq, mənfi 2-də 1. Birləşmələr olacaq deməli, mənfi sonsuzluq, mənfi 2-də 1, birləşməsi 1, müsbət sonsuzluq. Biz burada Z yox, X-in tələsliyi burada. Deməli, burada hələ bunu axtarmırıq. Tapdıq, bu qərara qədər saxlayırıq. Buradan Z tapdıq ki, 1-dən böyük, Z mənfi 2-də 1-dən böyük. Bu kəsişməsi olur. Z böyükdür. Z böyükdür. 1-dən, böyük bərabərdir 1-dən. İkincidən isə Z kiçik bərabərdir mənfi 2-də 1-dən. Z kiçik bərabərdir mənfi 2-də 1-dən. İndi bunları burada əvəzləməmizdə yerinə qoysaq, modul X ya bərabər, böyük bərabərdir 1-dən olmalıdır, ya da modul X kiçik bərabər olmalıdır mənfi 2-də 1-dən. Mənfi 2-də 1-dən. Birinci bərabərsizlikdən alırıq ki, x böyük bərabərdir 1-dən, ya da x kiçik bərabərdir mənfi 1-dən. Buradan isə alırıq x mənfi 2-də 1-dən kiçik ola bilməz, çünki bu modul həmişə müsbət ədəddir. Deməli, bunun cavabı yoxdur, boş çoxdur. Onda cavab qalır bu, 1-dən mənfi 1-dən kiçik, 1-dən böyük. Cavab olacaq mənfi sonsuzluq, mənfi 1. Mənfi 1-də daxildir. 1, müsbət sonsuzluq. İndi baxaq belə bir bərabərsizliyə. Modul bərabərsizliyə. Modulda x çıx 2 böyük bərabərdir x çıx 2-dən. Bərabərsizliyin tərifinə görə əgər x çıx 2 kiçikdir 0-dan olarsa, onda burada modulumuzdan çıxacaq mənfi x çıx 2 böyük bərabərdir x çıx 2-dən. Ya da x çıx 2 sıfırdan böyük bərabər olarsa, onda bərabərsizliyimiz olar x çıx 2 böyük bərabərdir x çıx 2-dən. Belə bir heyət alır. Bu heyətin həllini həll eləsək və birinci bərabərsizlik sistemində x kiçikdir 2-dən, burada isə mənfi x keçirsək buna 2x kiçik bərabərdir, müsbət 2, bunu keçirin 4. İkincidən isə alırıq x böyük bərabərdir 2-dən, 2-ni keçirdik sağa. Burada isə 0 böyük bərabərdir 0-dan. Onda birinci bərabərsizliyimizdən x kiçikdir 2-dən, x kiçik bərabərdir 2-dən. Bu bir sistem. İkincidə isə bu həmişə doğrudur, onda x böyük bərabərdir 2. Birinci bərabərsizlik sisteminin həlli, bunu ədəd oxu üzərini görsətsək, 2 nöqtəsini qeyd edirik. 2-dən kiçik və 2-dən böyük. 2-dən də kiçik. Bu dəfə 2-dən kiçik, 2 də daxildir. Onda bunların cavabı olur x kiçik bərabər, bunun olur x kiçik bərabər 2-dən və üçüncü x böyük bərabərdir 2-dən. Bunu belə işarə edirəm. Bunların birləşməsi olacaq onda mənfi sonsuzluq
və müsbət sonsuzluq. İki də burada daxil olduğu üçün burada kəsik yoxdur. Birinci də daxil deyil. Birincinin 50 olur bu. Kəsişməsi olur x kiçikdir 2-dən. Birinci sistemin. Amma heyətimizin ikinci şərti də var. Yəni 2-dən böyük olmalıdır. Birləşməsi onda olur. Mənfi sonsuzluq 2. Daha doğrusu mənfi sonsuzluqdan müsbət sonsuzluq olacaq. Baxa bir başqa bərabərsizliyə. Məsələn, modulda x üstə yer 1 böyükdür 2 çıx x-dan. Yenə də bərabərsizlik modulun tərifinə görə x üstə yer 1 sıfırdan kiçik olarsa, onda mənfi x çıx 1 böyükdür 2 çıx x-dan. Yox, əgər x üstə yer 1 sıfırdan böyük bərabər olarsa, onda x üstə yer 1 böyükdür 2 çıx x-dan. İndi belə bir heyət aldıq. Buradan birinci bərabərsizlikdən x kiçikdir mənfi 1-dən. Buradan mənfi 1 mənfi 1 böyükdür 2-dən. İkinci də x böyükdür, böyük bərabərdir mənfi 1-dən. Burada isə x keçirdik rubana 2x, 2x böyükdür 1-dən. Birinci bərabərsizlik. Buradan birinci bərabərsizlikdən x kiçik bərabər, kiçikdir mənfi 1. Amma ikinci bərabərsizliyin 50 yoxdur. Yəni bu yalan, doğru olmayan bərabərsizlikdir. Onda bunların kəsişməsi olacaq boş çoxluq. İkinci bərabərsizlik sisteminin isə cavabı x böyük bərabər mənfi 1. X böyük bərabərdir 2-də 1. Yəni x böyükdür, böyük bərabər 2-də 1. Onda bunların birləşməsi olacaq x böyük bərabərdir 2-də 1. Yəni 2-də 1, 2-də 1 də daxildir. 2-də 1 müsbət sonsuzluq. Bu bərabərsizliyimizin, modul bərabərsizliyinin cavabı olacaq bu. Yox. X kvadratı, x kvadratı çıx 2 modul x çıx 8 böyük bərabərdir 0-dan. Burada biz əvəzləmədən istifadə edəcəyik. Bərabərsizliyin modulun tərifinə görə bilirik ki, kök altında x kvadratı bərabərdir modul x-a. Buradan hər iki tərəfi kvadrata yüksəlsək, alarıq ki, modul x-in kvadratı bərabərdir x kvadratına. Bu tərifə xasiyyəsinə əsasən, burada modul x-i bir z-lə əvəz eləsək, onu burada olaraq z kvadratı çıx 2 z çıx 8 böyük bərabərdir 0-dan. Yəni bunu burada da kvadrata yüksəlsək, modul x kvadratı bərabərdir z kvadratına. Yəni x kvadratına. X kvadratın bərabərdir. Ona görə bu əvəzləməni biz eləyə bilərik. Buradan alırıq ki, bu kvadrat bərabərsizliyi həll edək. Vurğularını ayıraq. Z 1, 2 bərabərdir. 2 plus minus kök altında 4 üstə yer 32. Bölünsün 2-yə. Z 1 bərabərdir. 2 çıx 6, mənfi 4, bilik, mənfi 2, z2 bərabərdir, 2 üstə yer 6, 8 bölü 2, 4. Onda bərabərsizliyimizi yaza bilərik. Z çıx 4, z üstə yer 2, böyük bərabərdir 0-dan. Buradan da alırıq ki, 2 hasilin, hasilinin 0-dan böyük olması üçün ya hər ikisi
müsbət olmalıdır. Z üstə gəl 2, o da müsbət olmalıdır. Ya da hər ikisi mənfi olmalıdır. Z çıx 4, kiçik bərabərdir 0-dan. Z üstə gəl 2, kiçik bərabərdir 0-dan. Belə bir heyət alırıq. Buradan birincidən Z böyük bərabərdir 4-dən. İkincidən Z böyük bərabərdir mənfi 2-dən. İkincidən Z kiçik bərabərdir 4-dən. Z kiçik bərabərdir mənfi 2-dən. Birinci bərabərsizliyin kəsişməsi sistemin kəsişməsi olur. Z böyükdür. Böyük bərabərdir 4-dən. İkincidə isə Z kiçik bərabərdir mənfi 2-dən. İndi bu əvəzləməni yerinə qoysaq, bilirik ki, biz işarə eləmişik modul x-i, modul x-i z ilə əvəz eləmişik. İndi z-in yerinə yazırıq modul x, modul x böyük bərabər 4-dən. Buradan x böyük bərabərdir 4-dən ya da x kiçik bərabərdir mənfi 4-dən. İkincidə isə modul x böyük bərabər, kiçik bərabərdir mənfi 2. Bu isə ola bilməz. Çünki modul x, modul işarə mənfi ədəddən kiçik ola bilməz. Bunun həlli olur boşluqdur. Onda qalır yeganə həllimiz bu aralıq. 4-dən böyük, mənfi 4-dən kiçik. Onda onun cavabı olacaq. Mənfi sonsuzluq, mənfi 4. Birləşməsi 4, müsbət sonsuzluq. Baxaq bir başqa bir tənliyə, bərabərsizliyə. Məsələn, belə bir bərabərsizlik. Modulda 2, x üstə gəl 1. Mötərizəni bağlayırıq. Böyük bərabərdir 3, x üstə gəl 3-dən. Belə bir bərabərsizlik. 2, modulda 2, x üstə gəl 1. Böyük bərabərdir 3, x üstə gəl 3-dən. Bu da modulun tərifinə görə, əgər 2x üstə gəl 1 sıfırdan kiçik olarsa, onda bərabərsizliyimiz olar mənfi 2x üstə gəl 1 böyük bərabərdir 3x üstə gəl 3-dən və yaxud da əgər 2x üstə gəl 1 sıfırdan böyük bərabər olarsa, onda 2x üstə gəl 1 böyük bərabər olacaq 3x üstə gəl 3-dən. 2 dənə sistemdir. Heyətlə birləşdiririk bunları. Birinci bərabərsizlik sistemindən yaza bilərik. Buradan 2x üstə gəl 2-dir. Kiçik olacaq 2-dən, mənfi 2-dən. Buradan isə alırıq. Mənfi 2x keçirsək bu yana 5x kiçik bərabərdir. 3-ü də keçirdik bu yana. Burada mənfi 2, 3-ü də bunu keçirdik, mənfi 5. Bir sistemimiz bu. İkinci isə burada x burada mötərizəni yazmamışam. Burada x böyük bərabərdir. Böyük bərabərdir. Mənfi 2-də 1-dən. Burada ikincidən isə 2x, 3x. Bu keçirsək buna qalır x. Kiçik bərabərdir. Bu 2-də keçirdik buna. Burada 2 çıxılsın 3, mənfi 1. Bunları da həll eləsək, birinci bərabərsizlikdən x kiçikdir mənfi 1-dən, hər iki tərəfi 2-yə böldük. İkincidən də x kiçik bərabərdir mənfi 1-dən, 5-ə böldük hər tərəfi. İkincidə isə x böyükdür mənfi 2-də 1-dən, x kiçikdir mənfi 1-dən.
Yəni x 2-dir mənfi 1-dən, böyüdür mənfi 2-də 1-dən. Bunun isə həlli yoxdur, boş çoxluqdur. Bunların kəsişməsi yoxdur. Deməli, qalır cavab ancaq x kiçikdir, kiçik bərabərdir mənfi 1-dən. Cavab olur mənfi sonsuzluq, mənfi 1. 1 də daxildir.